30 ildən sonra axırı ki gözəl Qarabağımıza bayram qeyd edirik əsgərlərimizlə. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin, əsgərlərimizi qorusun. 30 ildən sonra Qarabağda yenidən bayram tonqalı yandırılıb. Azərbaycan əsgərləri tonqalın ətrafında musiqi sədaları altında rəqs ediblər. Onlar döyüşlərdə şəhid olmuş əsgərlərə rəhmət, qazilərə isə şəfa diləyiblər. Həmin görüntüləri təqdim edirik. Otuz ildən sonra axırı ki gözəl Qarabağımıza bayram qeyd edirik əsgərlərimizlə. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin, əsgərlərimizi qorusun.